44 günlük vətən müharibəsində misilsiz şücaətlər göstərən Naxçıvan Əlahiddin Ümumi Qoşun Ordunun Xüsusi Təyinatlı Qüvvələrinin Polkovniki Tehran Məsumov, Hadrut, Füzuli, Xocavənd, Şuşa istiqamətlərində şərəfli döyüş yolu keçib, digər şəhər və rayonlarımız kimi Şuşanın azad edilməsində müstəsna xidmətlər göstərib. Düşmənin yüzlərlə canlı qüvvəsini və döyüş texnikasını məhv edib. Azərbaycan Respublikası Prezidentinin sərəncamları ilə Polkovnik Tehran Məsumov Azərbaycan Bayrağı Ordeni igidliyə görə vətən uğrunda Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Polkovnik Tehran Məsumov hazırda Əlahiddin Ümumi Qoşun Orduda döyüş hazırlığı və tədris idarəsinin rəisi vəzifəsində xidmətinə davam etdirir. Mən Polkovnik Tehran Məsumov Cavid oğlu. 1972-ci il 24 avqust Azərbaycan Respublikası Qusar rayonu Düstahir kəndində anadan olmuşam. Orta məktəbi Qusar rayonunda 1989-cu ildə bitirib, Sovetlər Birliyi zamanında Sovetlər Silahlı Qüvvələrində 1990-cı il ordu sıralarına daxil olmuşam. 1992-ci ildə yanvarın 6-sı xidməti başa vurub Azərbaycan Milli Ordusunun sıralarına yazılmışam. Və bildiyiniz kimi 1992-ci ildən düşmən artıq işğalçı siyasətinə başlamışdır. Könüllü olaraq qatılmışdım. Füzuli rayonunun Qacar kəndinə xidmətə başladım. Zabitlərin çatışmamazlığı, peşəkar zabitlərin sabiq komandirimiz, briqada komandiri, rütbəsi o zaman polkovnik leytenant Heydər Piriyev, indiki general leytenant Heydər Piriyev, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Hərbi Akademiyanın rəisidir. Yanına çağıraraq dedi ki, Tehran, mən səni zabit kimi görmək istəyirəm. O zamanlarda da kiçik belə uğurlarımız da mövcud olduğu üçün artıq gündəmdəydim. Belə deyək, tərif üçün olmasın, seçilmişdim. Ona görə mən layiq gördü. Mən də etiraz eləmədim və Bakı Birləşmiş Ali Komandanlıq Məktəbinə daxil oldum. Qısa bir müddətdə kurslar keçdik. Çünki müharibə getdiyinə zabit çatışmadırlarına görə müddət çox qısa idi. Və kiçik leytenant rütbəsi almalıydı o zabitlər. 354 nəfərdən leytenant rütbəsi təqdim olundu. Çünki fərqlənmələ bitirdim və birinci olaraq təzədən həmən hərbi hissəyə, cəbhə bölgəsinə, Füzuli rayona qayıtdım. Xidmətə tağım komandiri kimi, artıq zabit kimi başladım. Və bir neçə xidmətim dövründə ermənilərin hücumlarının tağımla birgə qarşısını ala bildik və tez bir müddətdə qısa deyək zamanlarda bölük komandirinə layiq görüldüm və artıq tağımdan fərqli olaraq tapşırıqlarım biraz da ciddiləşdi və bölük komandir vəzifəsinə başlayanmaqdan əvvəl belə deyim sizə etibarını qazandım komandanlığın və o komandanlıq məni demək olar ki Füzuli bölgəsində hər istiqamətdə sınamışdılar. Düşmən də o zamanlar bildiyiniz kimi vahid komandanlıq olmadığından yuxarı rəhbəri nəzərdə tuturam. Hərbi isə 176 kilometr müdafiə sahəsi var idi. Artıq bir kadrlaşmış zabit kimi düşmənə qarşı öz bölümlə çox işlər görə bildim və ümumi lider Heydər Əliyevin hakimiyyəti qayıdışı ilə bizim hərbi hissəmiz şanlı tarixi Füzuli istiqamətində Qaradis qəsəbəsini və 22 kəndi azad etdi. O cümlədən o qüvvələrin içində bir komandir olaraq da mən də icra edənlərdən biri idim o fəaliyyəti. Və
Ve Ulu Önder bizimle görüşe geldi. Cephe bölgesine. Onu da size vurgulayayım ki çok riskiydi. Bizimle görüş mesafesi, geldiği mesafe, hanski mevgilerimiz Ermenilerle 1 kilometre mesafedeydi. Yani ne kadar tehdit etseler de komandanlık o zaman Ulu Önder'e, böyle başa düştüm ki ısrar etti ve cephe bölgesine 1 kilometrenin düşmanın yakınlığına geldi. O zaman asker yatakhanaları mevcut değildi. Şekilde de görürsünüz. Demiyorlar ki kömelerden hazırlanmış elde olan vesayetlerden böyle diyek kazarmalar, sığınacaklar idi. Herkesle bir bir görüştü. Hem zabitlerle hem kizirlerle hem askerlerle ve sizin bu şanlı tarihini yazdıklarınızı bize yani askerlere çattırdı. Tabii ki gözü dolmuştu. Öz motivasyon çıkışından bize stimul verdi. Ve kimin ne sual olduğunu bir daha gitmemişten kabak soruştu bizlerden. Tabii ki herkesin yüreği doludu. Kim şiir yazmıştı, kim minnettarlığın bildirirdi. Çünkü her birimize ister rütbe, ister orden, ister medallarla tertip etmişti. Orada yok, böyle diyeyim, geçmiş kayda 1993 ile bizi o dövüşe katmamıştan kabak şahsen özü öz rehberliği altında bizim taboru hususiyle vurgulamak isteyen batalyonumuzu Gence Seyfeli poligondan bir bir böyle diyek halallaştı ve dedi ki ben size inanırım, siz mütlaka Karabağ'da şanlı tarih yazacaksınız. Çünkü biz ona taburun dövüş atışlı talimi göstermiştik. İlk olarak Azerbaycan Silahlı Kuvvetleri'nde, ümumiyetle Azerbaycan Respublikası'nda. Ve çok sevinmişti ki artık ordu formalaşır. 94. ilde hemen taburun karşısında artık düzdü. Bir üçten bir kısmı şehit olmuştu. Yaralılarımız var idi. Ama zaferle dolu bir belediye tarih yazmıştık. Düşmenden 22 kent bir Karadiz kasabası azat etmiştik. Ona göre her bir kesi teltif etti. Bana yakınlaştı. Dedi rütben neydi? Dedim baş leytenant. Çok genciydim. O vakti sabık müdafiye nazirine gösteriş verdi ki bugünden kapitandı. Bu rütbeleri tez almışım. Demiyorlar ki 2 ay müddetinde 2 rütbeye layık görüldüm. Tabii ki karşıya koyulan tapşırığı müvekkedi yerine getirdiğime göre. Ve onu da diyeyim artık büyük stimul oldu benim için. Ve söz verdim özüme ki bundan sonra sağ kalsam tabii ki çalışacağım, çok ileri gidim. Ve cephe bölgesinde ateşkesten de sonra takım komandirlikten brigada komandirine kadar 20 yıl bana kısmet oldu, cephe bölgesinde hizmet edim. Ve karşımızda olan düşmanı, menfur düşmanı çok yakışı tanıyırdık, erazini çok yakışı tanıyırdık. Ve ordu kuruculuğunda da elimizden geleni esirgemirdik ki bir gün bu zaman gelecek, biz işgal altında olan torpaqlarımızı azad edecek. Ve bildiğiniz kimi 2020 yıl iyul aylarına tesadüf olan tarihi nezarete çattırmak istedim. Düşman işgal etmiş arazilerini koyak kırağa, hatta yeni araziler elde etmek maksadıyla ister Tovuz istikamette, ister Karabağ bölgesinde arazilerimize tahribat karakterli hücuma geçmiştir. Ve Azerbaycan ordusu Ali Başkomandan rehberliği altında
o hücumların karşısını müvekkiyetle almıştır. Tabii ki bu hücumların karşısını alarken bir nice şehit vermiştik. Azerbaycan Respublikası'nın prezidenti Ali Başkomandanımız yakınlarda iki zabite, General-Mayor Polat Heşimova, İster Polkovnik İlger Mirza'yı milli kahramanla tertip etmiştir. O zamanlar 12 şehit vermiştik. Ve şehitlerin kanını almak, kısaslarını almak, halk ve ordu Ali Başkomandanın etrafında bir yumruk kimi birleşti. Artık herkes bu hücum emrini gözlerdi. Matbuattan gittiği demek olar ki informasyalardan da siz sosyal şebekeler olsun işte matbuatta halkımızın nice orduyla birleşip vehdet teşkil ettiğini bir olduğunu ve Ali Başkomandan'a müracaat ettiklerini çok hallar baş vermişti. Ve Ali Başkomandan da 2020 yıl 27 sentyabr düşmenin tahribatlarına son koymak ve işgalçı siyasetten el çektirmek ve işgal altında olan 30 ile yakın işgal altında olan torpaqlarımızı geri kaytarmak məqsədiyle əks hücum faaliyetine emir vermişti. Ve Azerbaycan reşadetli ordu dünyaya mif olarak keçilmez Ohanyan Səddi deyilən müdafiə sistemlerini Azerbaycan əskəri yardı ve derinliğe, cinahlara genişlendirerek düşmənin canlı kuvvetine, zirehli texnikasına tələfat uğradaraq məhv etdi. Demek olar ki, darmadağın etdi. Düzdür. 30 ilə yaxın qurduğu müdafiə sistemi bizə maneələr törədirdi. Çünki burada bilməyənləri nəzərinə çatdırmaq istəyirəm, hərbiçi olaraq. Partlayan, partlamayan maneələr sistemi, tel əngəlləri, tank əleyhinə xəndəklər, üzü dağlara istiqaməti götürsək dərinliyə doğru 8-10 müdafiə səngərləri, üstü örtülü ateş qurğuları, üstü örtülü ateş nöqtələri qurmuşdular. Və bunlara çox arxayın idilər. Amma biz də bildiyiniz kimi Azərbaycan ordusunun rəhbəri Ali Başkomandandır. Və onun bizə inamı, bizim ona inamımız bilavasitə gördüyünüz kimi vətən müharibəsində Azərbaycan əskəri öz sözünü dedi. 27 sentyabr 2020-ci il Ali Başkomandanımız əmri verdikdə bir zabit olaraq, bir əskər olaraq Azərbaycan Silahlı Qüvvələrinin ordusunun mənsubiyyəti olaraq çox sevindik. Hamımız sevindik ki, artıq bu zaman gəldi, çatdı. Biz də varıq. Sözümüzü deyəcəyik. Çünki buna biz hamımız hazırlaşırdıq. Bildiyiniz kimi, Əvvəl-Tömin Qoşun Ordu büyük gücə malikdir. O büyük güç nədən qaynaqlanır? Naxçıvan Muxtar Respublikasının Ali Məclisin sədri Canan Vasif Talıbovun qayğısı bizlərlə təmasda tez-tez olması, bizim problemlerin həll edilməsi istiqamətdə çox işlər görmüşdür. Təbii ki, ön xəttdə səngərlərdə xidmət edən bütün əskərlərlə demək olar ki, mütəmadi görüşür, komandirlərlə görüşüb, məişət şəraitlərinin maksimum yaxşılaşdırılması üçün göstərişləri verib, demək olar ki, hal-hazırda Naxçıvan Muxtar Respublikasının müdafiəsində, keşiyində duran hər bir əskər tam təchizatla, tam belə deyək, məişət şəraitinə təmin olunub, isti yeməklə, isti gödəkçəklə, isti paltarla. Bu da qarşıya qoyulan bütün tapşırıqların yerinə yetirilməsi üçün zəmin yaradır. Çünki rəhbərliyin bizə inamı bu əsas amildir. Onun bizə diqqəti,
Tabii ki herkes onu hissedir. Ve son zamanlarda gördüğünüz Azerbaycan-Türkiye Silahlı Güvelerine geçirilen talimler, emeliyat taktiki talimler, tesdik edilmiş plana uygun, dövüş hazı plana uygun geçirilen ister bölük atışlı talimler, ister tabur taktiki atış talimler, ister brigada taktiki talimler atıştı. Gece ve gündüz artık Elatı Ümumi Koşun Ordu karşıya koyulan tüm tapışırı yerine getirmeye hazır. Sallı Türk bayrağını öpüp kabul edilir. Çınırı Azerbaycan bayrağını öpüyor ve teslim alıyorum. Ve ordu komandanlık başta olmakla aynı 27'sinden itibaren biz komanda mentegesinde her saat 19 radelerinde cephe bölgesinde giden prosesleri yakından izleyirik ve günün tehlilleri geçirilirdi. Ve bizim ordumuzun ne kimi faaliyet icra edebileceği, karşıya hansı tapışırıklar koyulabileceği gündemdeydi. Ve günün birinde, tarih demeyeceğim, nöbeti hizmeti müşaviresinde ordu komandanı Genelpolkovnik Kerem Mustafaev beni yanına çağırdı ve hazır ol komandasını verdi. Sevincimin haddi hududu yok idi. Çünkü buna günde müracaat edirdik. Ordu komandana ki bizi de gönderin. 2 saat vakt verilmiştir kısa bir zamanda. Ve 2 saat erzinde daima hazır olan Nakhçıvan'ın hususi teminatları, taburun sayılarını demeyeceğim, güveler sayını demeyeceğim, gör mehvi olarak kalsın, toparlanarak cephe bölgesine yola salması için hazır olma vakti tayin edildi ve her bir kesle, ister ordu komandanı, ister ordu komandanı mavilleri, bütün rehberlik bizi yola salmak için düzüldü. Ordu komandanı her bir kesle tek tek gözü dolarak görüştü. İster istemez bizim de gözlerimiz dolur. Çünkü hususi teminatlardı. Hususi teminatların tapışırığı ağır olur. Hususi vacip tapışırıkları yerine getiren bölmelerdi. Havanın şeraitinden asılı olmayarak düşman derinlikte yukarı komandanlık tarafından koyulan her hansı bir tapışırık olur olsun hususi teminatlar onu müvekkiyetle yerine getirmeli. Onu herkes derk edirdi ki bu insanlar cephe bölgesinde mühim tapışırlar yerine getirecek. Ona göre demek olar ki rehberliğin herkesin vidalaşarken gözleri dolmuştu. Öz tabii ki motivasyon çıkışlarını etmiştir. Ve şerefli bir gün geldiğini, şanlı tarihi yazma günü geldiğini vurguladı çıkışında ordu komandanı. Ve rehber olarak beni tayin etti ve söz verdi ki üvey sözleri de siz de diyebilirsiniz. Tabii ki gözlerim dolup çok çıkış edebilmedim. Çıkışımda vurguladım ki söz veririk başta ben olmakla Cenab-ı Ali Mesih Sedrin karşısında, sizin karşınızda Elatın Ümumi Koşun Ordu'nun adını uca tutacak ve sağ kalsam alnı açık, yüzü ak, zafer, galebe gününü sizinle paylaşmak isterim. Çağırdığın yanına bir daha görüştü ve bizi yola saldı. Artık biz cephe bölgesine geldiğimiz günden bu tesadüf eledi Hadrut'a etrafında gelen dövüşler 2 grupa bölündük. Tabii ki gelişimle biz Bakı'nın hususi teminatlarının birge faaliyet göstereceydik. Ümumi Azerbaycan'da hususi teminatların rehberi
General İsnat Hikmet Mirzayev olduğu için maruzamı iledim, rapor verdim. Karşımıza tapşırıklar koydu ve sabahtan tapşırıklara başladık. Rahmetli şehit kardeşim Polkovnik İsnat Anar Aliyev gruplarla bölüşerek grubun sayını koymak fikri kalsın. Füzuli Kocaevent istikametine ben gruplarla Hadrut Şuşa istikametine faaliyete başladık. Ve bu faaliyet zamanı kısa bir zamanda demiyorlar ki Hadrut şehri, Hadrut şehrin etrafında olan strateji hakim yükseklikler, hansı ki o yükseklikler ele geçirmeyle hem düşmanı muhasirede saklayabilirsen, hem gelen düşmanın ex hücumlarını def edebilirsen, yükseklikler 1698, 1666, 1462 Ergüneş Dağı, 1304.7 hakim yükseklikler ele geçirildi. Karaçuk yaşayış mentegesi, Mehmet Azor yaşayış mentegesi ve Şagat yaşayış mentegesi ele geçirildi. Hadrut'un etrafında, üzü Tuba taraf, Tuba yaşayış mentegesine kadar. Anar Aliyev şehidimizin rehberliği altında grubumuz Gürazlı yaşayış mentegesi, Pirahmetli yaşayış mentegesi, Düdükçü yaşayış mentegesi, Ahulu yaşayış mentegesi, Zerger yaşayış mentegesi ve bir sıra hakim strateji yükseklikler ele geçirildi. Ve büyük bir motivasyon teşkil olundu. İster istemez de şehitlerimiz olsa bile, yaralarımız da olsa bile bir maksat vardı ki torpaq işgaldan azad olunur. Ve tabii ki günde arkadan gelen adiyeti olan zabitler bize Ali Başkomandan'ın çıkışlarını çattırırdı. Bütün dünya matbuat meşhur informasyon kanallarına demiyorlar ki günde öz çıkışında Ali Başkomandan vurgulayıp Birleşmiş Milletler Teşkilatı'nın çıkarttığı beyannamesini tek yerine getiririk. Çünkü ülkeler hiç kim bize yardımcı olmamıştır. O zamanlardan hemşe ekseriyeti Ermenistan devletine destek olmuştular. Burada danılmaz bir faktı ki Türkiye devleti yakından bize kömek gösterip hemşe desteğini hissetmişik. İster təlimlerde, ister çıkışlarında, ister giden proseslerde. Leşleri kaldı kırıkta, her şeyi koymuşlar. Benim kardeşimdi, dilekli uşaqdı. Bu da böyle. Ben de dirdi maşınlardan tapak. Her gün... Tavusuna koydular. Birinci girmek budur. Bak her yeri birinci giden her şeyi kazanır. Komandiri esir tutmuştuk. Yaralı uzanmıştı. Yakınlaşanda granatı çekti, özünü patlattı. Bir tane de böyle pekanan bize atırdı. Dönüş kabağı her bir grubun, grup rehberleri, demek olarak bütün şahsiyeti düzüp sıranın karşısına çıktım. Ve motivasyon çıkış iledim. Dedim ki, aziz kardeşlerim, tabii ki orada artık cephedi. Orada canav zabitler, kiziller, yoldaş, çavuş ve askerler kimi ifadeni işletmedim. Çünkü çiğin çiğine dönüşecek. Çiğin çiğine yoldaşçasına, kardeşçasına
ileri gidip düşmanı mahvedip işgal altında torpaqlarımızı azad edecek. Ola bilər özümüz şehit olarak kardeşlerimiz çekecek, bizi çıkartacak döyüş meydanından. Motivasyon çıkışım bu idi. 30 ile yakındı ki düşman bizim torpaqlarımızı işgal edip biz de haklı taraf olarak hiç kimin torpağında gözümüz yoktu. Ne artık torpağı da istemirik. Ola bilər genç nesil askerler olabilsin. Tam bu ben bildiğim kadar da bilmesin. Onlara izahım verdim ki ister dini bakımdan bu torpağları azadlık uğrunda şehit olarsansa ve mutlak niyetiniz olsun. Ölsem şehit, kalsam gazi. Çünkü niyetiniz olmalıdır ki bu hak davamız çok şanlı olsun ve her bir dövüş zaferle bitsin. Çünkü Bakara suresinin 154. ayetini esas getirdim. Dedim şehitler ölmür. Allah katında en uca zirveye ulaşmış olursunuz. Ve her bir kez niyetli olsun. Hak davamız olduğu için dövüşe katılacak ve şanlı tarihimizi sizlerle yazacak. Batinkalarım çoktan önce geçen gündü buralardayız. Yaxşı da indi görək vəziyyətimizi yoxlayarıq. Sağ olsunlar. Yaramayan Könlümün sevgili məhbub məni Vətənimdir, vətənimdir, vətənim. Vətəni sevməyən insan olmaz. Yadda qalan ilk döyüşü nəzərinizə çatdırmaq istəyirəm. Bizim sıralarımızda o qədər cəsarətli əskər zabitimiz var idi ki, çünki bunun təlimdə onun sadəcə müsbət tərəfe seçildiğini görə bilərsən, keyfiyyətlərini aşılamış olursan, amma döyüş tam başqadır. Döyüş səhnəsi təsəvvür edəcək qaydada deyil, çünki görəsən, yaşayasan, hiss edəsən. Qrupları böldüm Xocavənd istiqamətində, Füzuli yaşayış məntəqəsini ələ keçirtməyə tapşırıq gəlmişdi. İstiqamət olaraq Xocavənd deyirəm. Düşmənin 2 kilometrə qədər uzanan bir silsiləsi var idi. Bu da o silsilə elə bir yerdədir ki, sağı da düşməndir. Hakim yüksəliklərdən mövcuddur. Hətta sağ tərəf alınmayan demək olar ki, belə də müqamət göstərilən bir hakim yüksəliyi idi. Sol tərəf divanlar yaşayış məntəqəsi idi. Bu saydığım, izah eləyədim yüksəlikləri digər bölmələr almalıydı. Qonşu bölmələrimiz, hansı ki bir arası bizlə qarşılıqlı əlaqədə bu tapşırıq icra eləməliydilər. 5 qrup düzdüm. Naxçıvan xüsusi təyinatlı dəstərlərindən qrup komandirləri təyin etdim. Xüsusi təyinatların komandanı əlavə olaraq bizə sayın demeyim güc göndərdi tabur komandiri ilə. Onlara da qarışaraq rəhbər mən idim və kritik düşmən gözləmədiyi niyə gözləmir? Çünki ağlasılmaz bir istiqamət idi. Belə hərbiçi dilində deyəcəm, dəli olasan ki oradan keçəsən hücuma. Və təbii ki komandir o komandirdir ki, rəhbər o rəhbərdir ki, risk tələb eləməsi üçün nəyin bahasına olursun o qərarı qəbulləməlidir.
riski göze almalıdı. Bunu da eledim. Arazi keşfine vaxt tapabildim. 1 saat. Grup komandirleri getirdim. Yüksəklik 720.9 Mengelanata hakim yüksəkliyinə. Oradan arazi keşfi keçirdim. Her bir grup komandirine tapşırıq verdim. Və dedim ki, mən də sizin sıralarınızda olacağım. Və inanın, bu söz onlar için o tapşırıqdan da üstün oldu ki, sıramızda mən Polkovnik Məsimov onlarla birgə fəaliyyəti icra edəcək. Həqiqətən çox sevindilər və çox az qüvvənlə, çox az qüvvənlə, qoy deyim, 90 nəfərlə səhər ala qaranlıqda 8 kilometr dərinində ərazi nədir? Şumlanıb ermənilər tərəfindən, çaylardan və sıx meşələrdən ibarətdir və açıqlıq. Açıqlıq ərazi şumlanıb. İstərsiniz hərəkətə əngəl törədə biləcək, mane törədə biləcək bir ərazidir. Düşmən sağı gözləyərkən, solu gözləyərkən ordu komandanı 2 dron göndərmişdi. Həm gecə görmək üçün, həm gündüz tətbiqi üçün. O dronlardan istifadə eləmişdim. Və 58 erməni saymışdıq gedəcəyimiz silsiləyə. Tam təchizatlı idilər. Uşaqları da göstərirəm ki, mütləq gedəcək. Çünki mən yanınızdayımsa, bu mütləq alınacaq. Çünki yuxarıdan gələn tapşırıq icra olunmalıdır. Kesinliklə biz radiostansiyadan rabitə vasitəsilə yuxarı rəhbərliyə xüsusi təyinatlar olaraq Naxçıvan Muxtar Respublikasından gələn Əlaəddin Qoşun olaraq mövzu edə bilməli ki, alınmadı. Çünki tapşırıq gəlibsə, bizə həvalə olunubsa, bizə inanıblarsa, bunu biz yerinə yetirəcək. Nəyin bahasını olur olsun. Və elədik də hücuma komandası verdim. Çox sağ olsun. Vurgulamaq istəyirəm, altını cızaraq. Bizim koordinatorumuz vardı ateş dəstəkdən. Bizim artiller idarə rəisi Balkonik İsaev Səidin. Bütün ona göstərdiyim hədəfləri demək olar ki, hamısı məhv olunurdu, tələfədə uğranırdı və bizim irəliləməsinə şərait yaradırdı. Bəli, düşmən bildiyiniz kimi, eşitdiyinizə görə bilirsiniz ki, artilleriyası ixtisaslarına görə çox bacarıqlı idilər. Mina atan ateşləri xüsusilə başladılar bizə ateşə tutmağa. Təbii ki, istərsiniz sağdan, soldan, qruplardan məlumatlar gəlir ki, bizi vururlar, biz artilleri ateşlərinə məruz qaldıq. Bir sözüm vardı, irəli. İrəli, irəli, ancaq irəli. Ta onların səngərinə çatana qədər 8 kilometr şumluq ərazini keçmək biraz vaxt apardı. Amma 3 yaralı ilə, cəmi 3 yaralı verməklə o 2 kilometrlik hakim yüksəli ələ keçirdik. Xüsusilə o hakim yüksəlilərdə icazə versəniz, o zabitlərin adını çəkmək istəyirəm. Qrup komandiri Kapitan Babayev Nihat, Qrup komandiri Kapitan Kerimov Ali, Qrup komandiri Mayor İsakov, Qrup komandiri Mayor Əhmədov Ceyhun və birinci qrup komandiri İlham Qurbanov, Kapitan İlham Qurbanov. Və sağ olsunlar, heç kim demək olar ki, geri qalmadı, tapşırığı yerinə yetirdik və yuxarı komandanlığına həmən ərəfədə bizim rəhbərimiz General Mayor Teymur Eyyubov idi. Mövzu elədim rabitə vasitəsilə ki, biz tapşırığı yerinə yetirdik. Təbii ki, oradan gələn gözəl sözlər, yuxarı rəhbərliyin təşəkkürləri, çünki 8 kilometr, 4 metrə gəldik, 2 kilometri silsiləni ələ keçirdik.
orada müdafi olan düşmanı mahv ettik ve sağ sol Ermeni kalmaktaydı. Hemen yükseliklerden bize karşı taraf soldan sağdan ek hücumlar olunur. Böyle deyip de artık eğlenceye çevirdim ben. O uşaklar hiç kimde korku hissi görmedim. Onun için de o dövüş meydanı bir anlık eğlenceye çevrildi. Biraz da özbaşınalık eledik. Çünkü dövüşten kabak yukarı tebegede kabul olunan kararlar öyle hallar olur ki aşağıda yani dövüşen esker tam değişebilmese de istikamet değişilebilmez, hedef değişilebilmez ama gösterdiği kaydada yok, yaranabilen vaziyete uygun hareketidir. Onun için de böyle de kararlar kabul edildim yerinde dövüşte. Biraz gülerek, biraz zarafatka katarak yaralarımızı da yanımızda tıbbi yardım gösterdik, yanımızda sakladık. İki defa düşman oraya ek hücum eledi. Yüze yakın tesevvür yemek derecesinde, ben inanmıyorum ki siz onu tesevvür edebilirsiniz. Yüze yakın mermi yağdırdı oraya. Çünkü öz arazisi, koordinatı var, bellidi. Demiyorlar ki bir metrine düşür. Ama mucize sahibi Allah bizi, herkesi korudu. Tabii ki General İbubu'ya dedim ki tapın, hardan attılarsa radarla ki bunları susturun. Artık susturmaya başlayanda karara aldık. Sağımızda yukarı yağlanan yaşayış mentegesini ele geçirerek. Baba İbni Hat'a, Kerimov Ali'ye, Ceyhun Ahmedov'a, Mayor İshakov'a ve Kurbanov İlham'a tapşırık verdik. Yaşayış kendi necə ele geçirilir? Kendi girmekle yaşayış kendi ele geçirmek demek değil. Mütlak kent etrafında mevcut hakim yükseliği ele geçiresen ki onun en azından dayanıklığını temin edesen, düşmen olabilecek eks hemlelerini def edebilesen ve gelecekte dövüşe, vuruşa, hücuma geçmesi için şerait yaratasan ve müşahede sistemini kurasan. Ona göre 5 tane yükseliğe tezeden hemen gruplara böldük. Sadece başta Sinat Ahmedov Coşkun genç olduğu için ona düşman olmayan bir yükselik verdim. Düşmanın müdafi olmayan bir yükselik. Niye göre onu verdik? Ki biz bu hakim yükseliği ele geçirmesini faaliyete icra eden zaman sol taraftan düşman eks hamle ederek bizim arkamızı bağlayabilir ve bizi muhasire alabilir. Çünkü biz artık 9 kilometre gelip çatmışık düşman içindeyiz. Yarım saate tapşırıklar verenden sonra akşam 20 radelerinde artık bakın akşam gece görme cihazlarımızla teçhiz olmuşuz. Hamımızın gece görme cihazımız var. GPS'lerimiz var. Yani hususi teminatların her şeyi var. Esas odaki yüreğleri var. Ve hücuma geçtik. Yukarı yaklaşan yaşayış mentegesini ele geçirdik. Mevzu ettim. Hakim yükseliler ele geçirdik. Burada da iki yaralı verdik. Hele şehidim olmamıştı. Ve sehere kadar bütün eksemleri, o istikametleri def ettik. Seher Başlıçınat Ahmedov Coşkun çıkıp rabite vasıtasıyla ki çağrışım var idi. Ki düşman 80 nefere yakın hücuma geçir üstüme. Planlaştırdığım niyetim düz çıktı. Yaxşı ki de oraya göndermiştim. Coşkun'un rehberliği grubun sayı 12 nefer idi. Üstüne gelen 80 nefer idi. Dedim geriye yol yoktu Coşkun. Ben sana kömek gösterebilirim. Çünkü artık biz de eksemleler def edirik. Düşmenin orada demiyorlar ki 84
leşleri kalmıştı. Orada 58, burada 84. Artık demek olar ki onların da fırsatlarından istifade edirdik. Çok güçlü çatışma başladı. Yakın dövüş başladı. Hiç cür onu kömeleyebilmirdik. Yukarı rehberliğe mevzu ettim. Ki bir tane varyant var. Hücumumuzu Dilagar'da yaşayış mentegesine devam ettirek. Bu riskti. Hakikaten riskti. Çünkü bu hakta Elahattin Ömürgoş'un ordu komandanına ve onun mavilerine maruz edirdim. Onlar da bilir ki bu riskti. Coşkun elagiye çıkandı, dedi ki şehidim var. Artık 10 nefer kalıblar. 80 nefer de düşman. Çok yakın dövüşkedir. Dedim ancak ben dövüşe girmeliyim ki o ay para şekli pozarak biz de onların arkasına geçeyim. Ve bizim sağımızda bu tapşırık icrasına yukarı rehberlikten Bakı'nın hemlesi bir taburetler kuvvesiyle hemen yaşayış mentegesine birge hücuma geçtik. Onların da burada zahmetini değerlendirmek isterim. Hususuyla da onların tabur komandiri Polkovnik Lisant Ferhadov Cavit kahramancasına demek olar ki o taburu idare eledi ve o hemle taburundan birge Dilagar'da yaşayış mentegesinde azat ettik. Onun karşısındaki hakim Hüseyin ele geçirttik. Kariyer deyilen uzun müddetli mukavemet gösteren o yükseli arkadan bağladık oraya giden teminat yollarını. Artık düşman oradan kaçmaya başladı. Bu da bizim sağ cinahta olan bölmelerimizin dövüşe girilmesine şerait yaratıldı. Bu hakta General İbov'a mevzu eledim ki düşman geri çekildi. Çünkü ben arkadan 4 kilometre arkadayım. O tepeden, o hakim yükselikten. Böyle götürsek 11 kilometre ilerideyik. Düşman içindeyik. Ama o hakim yükselikten 4 kilometre arkadan görür ki düşman nece geri çekilir. Gösteriş verdik. Geri çekilen düşmanı evvelceden hazırlanmış terlikte onların müdafi mevkileri var. Evvelceden hazırlanmış müdafi mevkileri tutmasına imkan vermirik. Hisselere bölüp parçalayarak mahvederik. Ve bunu bacardık. Bu sahnecikler var. Yani çok sayıda Ermeni leşi kaldı orada. Ve 3 kamaz, bir patriot uvas ve külli miktarda sursat ele geçirdik. Ve Coşkun'u, Nihat'ın, Kapitan Ali Kerimov'un gruplarıyla, Bakı Hüsnü Teynatların gruplarıyla o hakim yükselleri ele geçirerek müdafiye sistemini teşkil ettik. Buradan Paşinyan'a ne demek istiyorsunuz? Ona demek istiyorum ki onun ki o çıkışı vardı ki Azerbaycan halkı milleti korkaktı. Biz ona subut edildik ki Azerbaycan halkı ve milleti cesurdu, iğitti, kahramandı. Ve kim korkak olduğunu ona ispat edildik ve subut edildik. Üstü dumanlı silsileleri her bir tepe, silsile, dağ uğrunda inandırım sizi çok ağır dövüşler. Bugün çok ağır dövüşler gitti. Yaralarımız, şehitlerimiz var. Allah rahmet eylesin. Bu uğurlardan tabii ki yanaşı şehitler verdik. O istikamette bir grup komandiri şehit oldu. Kahramancasına dövüşen Kapitan Babaev Nihat kahramancasına şehit oldu. Ama tapşırığı yerine getirdi. Ve Müdafiye Nazırı'nın emriyle yeni bir neçe herbi hissenin emeliyat gruplaşmanın rehberi tayin olundum. İstikameti diyebilmezdim ve bilmirdim. Hemen brigadaların tayin olmuş Cemleşme rayonunda
görüştüm. Təqdim olundum ki, Müdafiə Nazirinin əmriylə sizin rəhbəriniz təyin olmuşam. Və bir müddətdən sonra məxfi olaraq Müdafiə Nazirindən əmr gəldi ki, istiqamət bəlli idi, artıq Şuşa idi. Təbii ki, Şuşaya qədər o qədər yaşayış məntəqələr var və sağ cina, xüsusilə əsas avtomagistral yolu düşməndə qaldığı üçün çox çətin idi irəliləməyə və mənə imkan yaradıldı hansı briqadana bu tapşırığı yerinə yetirəcəksən və mövcud qüvvələrdən məruz elədim ki, həmən briqadanı, hansı ki, özüm istədim ki, irəliyim. Digər briqadalar xüsusi təyinatların cinahlarını bağlaması üçün müdafiə keçdilər, müdafiə tapşırıqları yerinə yetirirdilər. Xüsusi təyinatların komandanın göstərişi ilə artıq Meştağlar, yaşayış məntəqəsi, Çanaqçı, Sığnaq istiqamətinə irəliləməyə başladım. Hansı ki, Şuşaya Ali Başkomandanımız səfər edərkən maşında gördünüz ki, vurğuladı ki, Azərbaycan ordusunun bu meşələrdən, bu dağlardan hərəkət etdiyi çığır bugün yoldur. Olmuyor, heç vaxt olmuyor. Qəhrəman hərbçilərimiz bu ərazilərdən keçib, biz sevindik, cəmi 2 ay ərzində bax, bu yolu açmışlar. Sonra əlbəttə ki, bu genişləndiriləcək və asfalt döşənəcək və rahat Azərbaycan vətəndaşları Şuşaya gedəcək. Və hərəkət zamanı təbii ki, bir anlıq təsəvvürlün yenə sıx meşəlik, dağlıq, dörd tərəf düşmən, qarşı tərəf düşmən. Sən irəliyirsən, rəhbəri etdin, qüvvələr irəliyir. Xüsusi təyinatlılar artıq bizdən qabaqda irəliyir, öz tapışıqları yerinə yetirir. Tapışıqları açıqlaya bilmərəm, çünki məxviçiliyi bozmuş oluruq. Bayaq vurguladığım kimi, hər kəs istəyər etdiyini danışsın, amma gələcəyimizin, şanlı tariximizin yazılması üçün gələcək taktiki fəaliyyətlərin, ədəbiyyatların yazılmasında sir olub qalmaqdadır və qalmalıdır da. Çünki tüm ölkələr kilitlənib, hansı taktikadan istifadə elədi Azərbaycan ordusu ki, bu şanlı zəfərə qısa zamanda yetişə bildi. Onun üçün gəldim çatdım Sığınan yaşayış məntəqəsinə və xüsusi təyinatların komandanı General İstinad Hikmət Mirzəyev tapşırıq gəldi ki, polkovnik Tehran Mənsimov rəhbərlik etdiyi şəxsiyyətlə Daşaltını ələ keçirəcəksiniz. Daşaltıdakı sağ, sol, Daşaltı kəndi vacib deyil ələ keçirmək. Sağ, sol
tarafında mevcut hakim yüksellikler. O yüksellikler ki hem meşeliktir hem daşlı dağlı kayalıktır. Artık xüsusi təyinatlar da paralel olarak öz tapşırıqlarını Şuşaya doğru hərəkətə keçmişler. Ayın 4-ü Daşaltı'ya hücuma keçdik ve ayın 4-ü Daşaltı'nı ele keçirdik. Düzdür, çok şehidimiz oldu, yaralımız oldu. Allah onlara rahmet eylesin. Bu istiqamette ağır döyüşler gitti. Məqsəd çünkü var idi. Məqsəd Şuşa şəhərini ələ keçirmək idi, işgaldan azad etmək idi. Onun için de hücuma keçməmişdən qabaq meşədə son motivasiya. Niyə görə son deyirdim? Çünkü ümid o dağlıq tanımadığımız əskərin tanımadığı ərazi idi. Biraz çətin idi. Sert qayalıq, meşəlik olduğundan. Ve xüsusi təyinatların da hədəfə çatması için şərait yaradılmalıdır. Çok mürəkkəb tapşırıq idi. Ve çok şükür ki de Azərbaycan əskərlərin sayesinde bu tapşırıq ötəsindən geldik. Ve Daşaltını işgaldan azad etdik. Maşallah. Bak gördüğünüz bu silsilələri bir bir karış karış Daşaltını azad eləməsi için canımızdan keçdik. Yaşasın Azərbaycan əskəri. Çok şükür ki alnı açıqacaq bu tapşırığı yerine yetirə bildik. Ayın 5-i düşmən istər Şuşadan Daşaltıya, istər Laçın istiqamətindən əks hücuma fəaliyyətlərini icra elədi. Xüsusi təyinatların qüvvəsi ilə Laçından gələn yolu bağladılar və əks həmlələri dəf etdilər. Xankəndi Daşaltı, Şuşa Daşaltı istiqamətə gələn yol və silsilələr boyu üzərimizə gələn düşməni 5 saat yaxın döyüşlə, 5 saat İtki versək də Daşaltını qorub saxlaya bildik. Artıq ayın 5-i idi. Və növbəti komanda gəldi. Xankəndin yolunu tutmalıydım. Meşədə artıq ayın 6-sı hərəkətə başlayarkən xüsusi təyinatlarımız dedikdə istər daxili qoşudun, istər Naxçıvanın, istər Bakının ümumi xüsusi təyinatların artıq həddə gəlib çatmışdılar. Və ayın 6-sı xüsusi təyinatlar Şuşa şəhərinə döyüşə girdilər. Və çox qızğın döyüş gedirdi. Yaxın döyüş. Yaxın döyüş dedikdə çoxuna anlatmaq istədiyim bir şey var. Təsəvvür edin, tanklar, BMP-lər, piyada döyüş maşınları, düşmənin, BTR-lər, canlı qüvvənin üzərinə hücuma keçir. Canlı qüvvə qumbaralar varsa, qumbara atanlar varsa, tank əleyhinə varsa, onlardan istifadə edir, məhv edir, artıq bitib. Demək olar ki, bitdi. Xüsusi təyinatlarda artıq qumbara atanlar bitmişdi. Çox qızğın döyüş gedirdi. 7-si çatdım həmən hərbi hissə komandirlərinə. Rəhbər etdim bölməmlə o şəxslərdən və çox bir kritik bir vəziyyəti müşahidə elədik. Həddindən artıq tanklar 10 metrliyindən bizim xüsusi təyinatlarla savaşdadı. 4 qumbaratanımız qalmışdı getirdiyim. Onlarla da o 2 tankı vurduq. Düşmən